Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 97, sual 9. Bu sualımız şifrələr bölməsinə aiddir. Bizə 2 hissə təqdim olunmuşdur. 1-ci hissə 2 sütundan ibarətdir. Burada hərflər verilib. 2-ci hissə də 2 sütundan ibarətdir. Burada ədədlər verilib. Hərflərlə ədədləri qarşılaşdırıb, F və İ hərflərinin qarşılığı olan ədədləri müəyyən etməliyik. Bunun üçün ilk növbədə 1-ci sütuna baxaq. 1-ci sütunda da 2-ci sütunda da hərflər müxtəlifdir. Ona görə də biz həm 1-ci, həm də 2-ci sütunda olan hərflərə nəzər salmalıyıq. Bizdən tələb olunan hərflər F və İ hərfləridir. F hərfi hər iki sütunda mövcuddur. Amma O hərfi də hər iki sütunda mövcuddur. Ona görə də biz hansı ədədin hansı hərfin göstəricisi olduğunu müəyyən edə bilməliyik. Biz İ hərfinin göstəricisi olan ədədi müəyyən etmək üçün ədədlərin olduğu hissəyə baxaq. İ hərfi yalnız 2-ci sütunda olduğuna görə elə bir ədəd axtarmalıyıq ki, bu da yalnız 2-ci sütunda mövcud olsun. 2 və 3 ədədləri həm 1-ci sütunda vardır, amma 7 ədədi yalnız 2-ci sütunda var. Deməli, İ hərfinin qarşılığı 7 ədədidir. Artıq bəndlərə baxaraq doğru cavabı tapa bilərik. B bəndində və C bəndində 2-ci yerdə fərqli ədədlər olduğuna görə heç bu bəndlər doğru bənd ola bilməz. Amma A bəndində 2-ci yerdə 7 ədədi durur. Deməli, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.